Milli Məclis Mülki Prosessual Məcəlləyi yeni çoxsaylı dəyişikliklər edibdi. Bu dəyişikliklər nələrə aid edir? Bu dəyişiklikləri əsasən aşağıdakı qruplara bölmək olar. Yəni dəyişikliklərin sayı xeyli dərəcədə çoxdur. Əsas dəyişiklikləri aşağıdakı kimi qruplaşdırmaq olar. Bunlardan birincisi, yəni yazılı icraat qaydasında işlərə baxılmasının dairəsi genişləndirilir. Əvvəlki indi hazırda qüvvədə olan Mülki Prosessual Məcəllədə, yəni bu dairə çox dar idi. Yazılı icraat dedik qaydasında işlərə baxılması o deməkdir ki, məhkəmə tərəfləri məhkəmə prosesinə çağırmadan, şifahi məhkəmə prosesi keçirilmədən tərəflərin yazılı izahatları əsasında məhkəmə tərəfindən qərarın qəbul olunması. Yəni bir növ belə deyək də, qiyabi şəkildə hər tərəf öz mülahizələrini verir, hakim özünün hüquq düşüncəsi əsasında belə bir qərarları qəbul. Bu dairə xeyli genişləndirilib. Mən deyərdim ki, Ali Məhkəmədəki bütün proseslər yazılı icraat qaydasında həyata keçiriləcək. Bu kassasiya şikayətlərinə baxılması məsələsində olacaq. Əlavə kassasiya şikayətlərinə baxılmasında, yeni açılmış hallar üzrə işlərə baxılmasında, insan hüquq və azadlıqların pozulması kontekstində yeni hallar üzrə işlərə baxılmasında, Ali Məhkəmənin plenumunda baxılacaq işlər, bütün gedəcək proseslərin hamısı yazılı icraat qaydasında keçir. Eyni zamanda hazırda tutaq ki, məhkəmə qərardatları, onlardan verilən şikayətlər, tutaq ki, şifahi məhkəmə dinləmələri əsasında keçirilsə, bunlar da indiki halda bu qanun qüvvəyə mindikdən sonra yazılı icraat qaydasında həyat keçəcək. Bir sıra başqa məsələlər də var ki, bunlar da yazılı icraat qaydasında həyat keçəcək. İkinci bir məsələ nə gəlir? Burada dövlət rüsumunun dairəsi genişləndirilir yeni qaydalarda. Yəni indiyə qədər müəyyən olunmuş dairə o qədər də geniş deyildi. İndiki halda belə deyək, müvəqqəti tədbirlərin tətbiqi ilə bağlı, indiki biz bu hazırda ona iddianın tətbiqi ilə bağlı tədbirlər kimi qeyd edirik. Bir sıra başqa məsələlər ki var ki, hazır tutaq ki, xüsusi icraat qaydasının işlərlə bağlı işlər, daha bir sıra başqa məsələlər üzrə də deməli dövlət rüsumunun verilməsi, yəni məhkəmə qərardatlarının verilməsi üzrə dövlət rüsumu və hansı ki indiyə qədər bu dövlət rüsumunun ödənilməsi nəzərdə tutulmurdu. Yəni dövlət rüsumu ödəniləcək məhkəmə işləri, məhkəmə iddiaları, məhkəmə şikayətlərinin dairəsi genişləndirilir. Yeri gəlmişkən onu da qeyd edeyim ki, indiki halda bu qanunla paralel dövlət rüsumu haqqında qanuna da dəyişiklik olunub və bu dəyişikliklərin mahiyyəti də dövlət rüsumunun fantastik dərəcədə artırılmasına gətirib çıxaracaq. Mən xüsusi qeyd edeyim ki, yəni vaxt məhdudiyyətindən onu deyim ki, burada 30 manatdan hətta 50 min manata qədər dövlət rüsumu ödənilməsi nəzərdə tutulur. Bu da kifayət qədər yüksək, yəni qiymətləndirilən bir məbləğdir. Başqa məqamlar, məsələlər də var. Məsələn, məhkəmə prosesinin video konfrans vasitəsilə keçirilməsi. Siz bilirsiniz ki, indiki pandemiya dövründə bir sıra hallarda məhkəmələrə bu hüquq verilmişdi. İndi qanunvericilikdə konkret olaraq əsaslar müəyyən olunmuşdu və Mülki Prosessual Məcəlləyə dəyişikliklərdən biri də tutaq ki, təbii fəlakətlər, şəxsin qapalı müəssisələrdə saxlanması, həbsdə saxlanan şəxslərin, üzürlü səbəblərdən məhkəmələrə gələ bilməyən şəxslərə, sonra fövqəladə vəziyyət hallarında, xüsusi hərbi vəziyyət rejimi dövründə məhkəmələr, yəni video konfrans vasitəsilə, yəni proseslərə də iştirak edəcəklər. Və burada bir şey də məsələn də qeyd edelim ki, müddətlərlə bağlı da müəyyən dəyişikliklər var. Bir sıra hallarda müddətlər mən deyərdim ki, məhkəmələrin xeyrinə dəyişdirilib. Yəni məhkəmə müddətləri indiki halda tutaq 2 ay müddətini, 3 ay müddətində birinci instansiya məhkəməsində işlərə baxılırdısa, bu müddət tutaq ki, ağlabatan müddət kimi verilmiş. Ağlabatan müddət odur ki, işə məhkəmə bir həftəyə də baxa bilər, 4 aya da baxa bilər. Yəni burada xüsusi işlər üzrə, ayrı-ayrı işlər üzrə də xüsusi iddia məhkəmədə işlərə baxılma müddəti nəzərdə tutulub. İşə bərpadır, tutaq ki, alimentin ödənilməsi ilə bağlı məsələlərdə 2 ay müddət nəzərdə tutulur. İpoteka ilə bağlı məsələlərdə 3 ay müddət nəzərdə tutulur. Digər məsələlərlə bağlı ən gecə 4 ay müddət. Hansı ki, bu 4 aylıq müddət hazırda 3 ay nəzərdə tutulur. Hətta 2 ay məhkəmələrə imkan verilir ki, daha 2 ay müddətində bu müddətləri artırsınlar. Başqa dəyişikliklər də var. Yəni bu dəyişikliklər haqqında artıq geniş vaxt tapacağından tam danışmaq vaxt baxımından mümkün deyil. Yeni dəyişiklikləri bir qisim hüquqşünaslar vəkillərə təzyiq, digər qisim hüquqşünaslar məhkəmə sistemində islahat sayır. Fikrinizcə yeni dəyişikliklər və bu yanaşmaların hansı özünə etibar edir? Mən hüquqi olaraq məsələləri bu cür qiymətləndirərdim ki, bu dəyişikliklər düzdür. Təklif olunur ki, deməli prezidentin 3 aprel 2019-cu il fərmanına uyğun olaraq məhkəmə hüquq islahatlarının dərinləşdirilməsi kimi təqdim olunurdu. Yəni bu sahədə aparılan işlər kimi təqdim olunur. Ancaq mən sizə deyim ki, bu məsələdə bir mənalı olaraq qiymətləndirmək olunur. Mən deyərdim ki, burada işlər daha çox məhkəmələrin xeyrinə, hakimlərin xeyrinə həll olunur. Məhkəmə tezi, yəni məhkəmə proseslərinin
tezliyi baxımdan, məhkəmənin iş yükünün azaldılması baxımdan. Yəni bu tip yanaşmalar var. Ancaq məsələnin digər tərəfi var da. Bu tərəf məhkəmədən, digər tərəf vətəndaşlardır. Bəs bu vətəndaşların yəni mənafeləri, hüquqları nə qədər təmin olunur? Bax bu məsələdə bu dəyişikliklər o məsələ müsbət cavab vermir. Daha çox bugün hüquqşünasların hallandırdığı məsələ ondan ibarətdir ki, yeni dəyişikliklərin bir qismi ondan ibarətdir ki, əgər məhkəmə prosesini uzatmaq məqsədi ilə tutaq ki, prosesi ləngitmək üçün hər hansı şikayətlərin verilməsi, yaxud da əsassız vəsatətlər və şikayətlərin verilməsi ilə bağlı olarsa, yəni buna görə məsuliyyət yox idi. Ancaq indiki halda 500 manat tərəfləri, yəni iddiaçıdır, cavabdehdir, onun nümayəndəsidir, onların nümayəndələridir, vəkillərdir, hüquqşünaslar, prosesdə iştirak edən tərəfləri 500 manat məbləğ, 500 manata dək cərimə eləmək nəzərdə tutulur. Həmçinin məhkəmənin işinə maneçilik törətməyə, məhkəmə qaydasını kobudcasına pozmağa görə indiyə qədər 55 manat cəmi belə dək də cərimə nəzərdə tutulurdu. Bu da 500 manata qədər artırılır. Yəni hüquqşünasları və problem yaradan əsas vəkillərdə, tərəflərdə məsələlər odur ki, məhkəmə prosesində çoxlu saylı vəsatətlərin verilməsinə ehtiyac yaranırdı. Təbii ki, o işə mahiyyət üzrə baxılmadığından müxtəlif mərhələlər üzrə, müxtəlif məsələlər üzrə məhkəmə qərarlar qəbul edilir. Ona görə vəkillər də, tərəflər də vəsatətlər şikayətlər verdi. İndi bunu buraxır hakim üzərinə ki, hakim müəyyən edəcək ki, bu vəsatət əsassızdır, əsassız deyil. Bax, bu tərəfdən də bu cərməni tətbiq edənin hakimin üzərinə qoyulması bir növ çəkişmə prosesini aradan qaldıracaq, yəni ona mənfi təsir göstərə biləcək halların yaranması cəhəb olunur və bu da bir növ sanki vəkilləri bəri başdan belə deyək də qorxutma kimi ki, verməyin vəsatətlər, bu vəsatətlər olmasın, iş mahiyyət üzrə araşdırılmasın. Təbii ki, bax, bu məsələlər istinad olunmur. Yeni dəyişikliklərin məhkəmə sistemində ədalət, qanunçuluq, qərəzsizlik, aşkarlıq, hər kəsin qanun və məhkəmə qarşısında bərabərliyi prinsiplərinin daha təsirli təminatı sayəsində yeni mütərəqqi addım saymaq olarmı? Təbii ki, indiyə qədər də bir sıra dəyişikliklər gedib, ancaq bugün Mülki Prosessual Məcəlliyə, İnzibati Prosessual Məcəlliyə, Dövlət Rüsumu haqqında qanunlar, ümumiyyətlə, prosessual qanunvericiliyə edilən dəyişikliklər müəyyən bir hissəsini, belə deyək də, pozitiv mənada qiymətləndirmək olar. O mənada ki, proseslərin tezliyinin təmin olunması, məhkəmə proseslərinin sürətlə aparılması, məhkəmənin iş yükünün azaldılması, ancaq onu qeyd edeyim ki, bu dəyişiklik mahiyyətcə, düzdür, bu bəyan olunsa ki, həm də buna yönəlib. Mən güman eləmirəm ki, yəni bunlar bunu gətirsin. Çünki o halda bu dəyişikliklər effektli olardı ki, insanların məhkəməyə etimadı böyük olsun, inamı çox olsun, məhkəmələrin müstəqilliyi təmin olunsun, qanunun nailliyi təmin olunsun. İndiki halda bax bu prinsiplərə real olaraq belə deyək də təmin olunmadan hesab eləmirəm ki, bu dəyişikliklər müsbət nəticələr gətirib çıxara biləcək. Yeni dəyişikliklərin hakimlərin müstəqilliyinin təmin edilməsi, məhkəmələrin fəaliyyətinə müdaxilə, yəni icra orqanlarının müdaxiləsi və digər neqativ halların aradan qaldırılmasına hansı təsirlər ola bilər? Eyni zamanda məhkəmə orqanlarında, məhkəmə sistemində korrupsiyanın, rüşvətin qarşısının alınması sahəsində rəlləyiş hesab etmək olar mı? Bu dəyişiklik belədir, müəyyən kontekstdən yanaşdıqda müəyyən qədər, əgər mən dediyim prinsiplər əsasında tutaq ki, məhkəmələrin müstəqilliyi, qanunun nailliyi, tərəflərin bərabərliyi, real çəkişmə prinsiplərinin aparılması, məhkəmələrin fəaliyyətinə kənar müdaxilələrin olmaması kontekstində, məhkəmədə siz deyən kimi indi mövcud olan korrupsiya hallarının hazırda da mövcud olduğu prosesdə, yəni hakimlərin müstəqilliyinə, o deyilən məsələlərin gələcəkdə həll olunmasına ümidləri o qədər də artırmır. Yəni güman olunur ki, bu vəziyyəti dəyişməyəcək, bu sahədə vəziyyəti dəyişməyəcək. Əslində qalsa məhkəmələr müstəqilliyinin, korrupsiyanın yəni olması üçün əvvəl də dediyiniz kimi hamının qanun qarşısında bərabər olması, hər kəsin bərabər məsuliyyəti, bərabər hüquqları və bərabər məsuliyyətinin olması və bir də məhkəmə hakimiyyətinin icra hakimiyyət üstünlüklərinə çıxarılması və məhkəmələrin real olaraq sosial vəziyyətinin belə deyək də yaxşılaşdırılması sahəsində tədbirlərin həyata keçirilməsi ki, məhkəməyə kifayət qədər onun həyat səviyyəsini, müstəqil həyat səviyyəsini belə deyək, asılı olmayan həyat səviyyəsini təmin edəcək əmək haqqı və digər sosial təminatlar olsun, ondan sonra təbii ki, o hakimlərin qanun qarşısında bərabərliyinin təmin olunma məsələsi olsun. İndiki halda bu mövcud olmadığından bu məsələlərin, yəni
gələcəkdə məhkəmələrdə asılılıq olmayacaq, korrupsiya halları olmayacaq. Bax, bu böyük bir hal olur. Məsələn, mən bugün əgər məhkəmə müstəqil deyilsə, mən vəkil olaraq tutaq ki, mən nə qədər inana bilərəm ki, Ali Məhkəmədə mənim verdiyim kasasiya şikayətinə mənsiz baxılanda məhkəmə digər tərəflə müəyyən belə deyək də, başqa cür qeyri mütənasib, qeyri-rəsmi münasibətlər, qeyri-prosessual münasibətlərdə olmayacaq, rüşvət amili olmayacaq. Bax, buna təməl yoxdur. Mən hesab edirəm ki, ümumilikdə bu dəyişiklər, onun da effekti olardı ki, əvvəl bu təminatlar, bu inam, bu etimat yaranardı. Sonraki mərhələdə təbii ki, bax, bu cür dərin, belə deyək də, qanunvericilik geniş, çoxsaylı dəyişiklərin edilməsi aparılardı. Siz necə hesab edirsiniz? Bu dəyişikliklərdən sonra Avropa İnsan Hüquqları Məhkəməsinə şikayətlərin sayı çoxalacaq, yoxsa azalacaqdır? Yəni, biz danışdığımız məsələlər indiyə qədər o halda Avropa Məhkəməsinə verilən şikayətlərin sayı azalardı ki, yenə müstəqil məhkəmələr olardı, siyasi sifarişli məhkəmələr olmayaydı, hamıya eyni münasibət göstərilərdi və məhkəmə icra hakimiyyətindən asılı olmayardı. Yəni, bugün Avropa Məhkəməsində işlərin aparıb çıxaracaq səbəblər, hesab edirəm ki, bax, bu dəyişikliklərlə mən güman edirəm ki, aradan qaldırılmayacaq əslində. Məhkəmələrin, yəni ədalətliyini, həqiqi məhkəmə hakimiyyətinin formalaşmasını daha geniş, daha dərin, belə deyək, yəni o islahatlarda axtarmaq lazımdır ki, toxunulmasın. Real məhkəmə hakimiyyəti yarana ki, ondan sonra yəni bu olmayacaq. Mən güman eləmirəm ki, bu azalacaq. Çünki Avropa İnsan Hüquqları Məhkəməsinə gedən işlərin çoxu da siyasi xarakterli işlərdir. Siyasi hüquqların, fundamental insan hüquqlarının pozulması ilə bağlı işlərdir və bugün insan hüquqlarının vəziyyətinin insan hüquqlarının təmin olunması ilə bağlı mövcud vəziyyət dəyişmədiyindən və indiki halda bunların belə deyək də hələ ki bu mesajlar görünmədiyindən cəmiyyətdə yaxşılığa doğru mesajların görünmədiyi halda güman eləmirəm ki, bu işlərin azalmasını gətirib çıxardılar. Bir məqamı da mən xüsusi qeyd edeyim ki, indiyə dək mülki prosessual məcəlliyə, taqdidi qanunvericilik haqlarına bu qədər dəyişikliklər, bu sayda dəyişikliklər olmamışdır. Ancaq həm də təəssüf doğuran bu işdir ki, yəni məhkəmə hüquq islahatlarının dərinləşdirilməsi ilə bağlı təqdim olunan bax, bu dəyişikliklər geniş ictimai müzakirələr aparmadan, hüquq cəmiyyəsinin iştirakı olmadan aparılmadan, vəkillərin geniş formada iştirakı olmadan aparılmadan, insanların rəyinin öyrənilməsi aparılmadan, geniş ictimai dinləmələrin aparılmadan tələsik belə deyək də indi ardıcıl olaraq Milli Məclisin 3 iclasında bu tez qəbul olundu. Ancaq təbii ki bu geniş bir ictimai müzakirə təqdim edilən qanunuydu. Ona görə hesab edirəm ki həm də məsələnin mənfi tərəfləri bu cür xarakterizə ola bilər.